Ve sonda global probleme çevrilen su hakkında. Dünya süratle bu probleme doğru ilerleyir. 2025-ci ildən sonra global şirin su çatışmazlığına doğru. Elbette susuz ne iqtisadiyyat, ne siyaset, ne de hayat var. Ona göre de su ehtiyatları ve ondan səmərli istifadeye milli təhlükəsizliyin tərkib hissesi kimi yanaşılır. Faktlar da sübut edir ki, dünya bu baxımdan təhlükəsizlikdən xali deyil. Belə ki, yer kürəsi əhalisinin 4% yaxınına adam başına sutkada 300-400 litr su düşür və bunun da 10%-ni yüksək keyfiyyətli içməli su təşkil edir. İnkişaf etməkdə olan ölkələrin hər 3 nəfərindən biri içməli su çatışmazlığından əziyyət çəkir. Xəstəliklərin 80%-i, ölüm hadisələrinin isə 1/3-ü məhz içməli suyun çatışmazlığı və keyfiyyəti ilə bağlıdır. Ekspertler həyəcan təbili çalır. Eğer əsaslı müdaxilə olmasa, 10 ildən sonra su qıtlığından əziyyət çəkənlərin sayı 3 milyard nəfəri ötəcək. Bunları sadalamaqda məqsədimiz odur ki, Azərbaycan da su ehtiyatları az olan ölkələr sırasındadır. Çünki ölkəmizin su ehtiyatlarının təxminən 70%-i trans sərhəd axarlar hesabına formalaşır. Deməli, düşünüb daşınmalıyıq. Niyə gedək ki, bu problemlə üzləşməyək? Prezidentin sərəncamı ilə ölkə ərazisində su ehtiyatlarından səmərli istifadənin təmin edilməsi, su təsərrüfatının idarə olunmasının təkmilləşdirilməsi və bu sahədə fəaliyyətin əlaqələndirilməsi məqsədi ilə yaradılan komissiyanın qarşısında duran vəzifə də məhz bundan ibarətdir. Mövzunu sonuncu video materialla davam etdiririk. BMT-nin hesablamalarına əsasən 10 ildən sonra, yəni 2030-cu ildə dünya əhalisinin yarısı içməli su problemi ilə üzləşəcək. Baxmayaraq ki, dünyanın 70%-ini su resursları təşkil edir, onun da 3%-i içmək üçün yararlıdır. Bugün dünya əhalisinin sayı 7,7 milyard nəfərə bərabərdir. BMT-nin hesabatına əsasən 2050-ci ildə planetin əhalisi 9 milyard olacaq. BMT-nin digər qurumu olan FAO-nun bu rəqəmlər əsasında apardığı araşdırmaya əsasən artan əhalini təmin etmək üçün ərzaq istehsalını 70%-ə qədər artırmaq zərurəti yaranacaq. Ekranda gördüyünüz xəritəni Dünya Su Ehtiyatları İnstitutunun əməkdaşları hazırlayıblar. Xəritədə rənglərin tünnləşməsi dünyanın müxtəlif regionlarında su çatışmazlığını nümayiş etdirir. Göründüyü kimi, Azərbaycan da daxil olduğu coğrafi məkanda qırmızı həyəcan bölgəsini təşkil edir. Bu da o deməkdir ki, içməli su resurslarının miqdarı çox azdır. Su böhranı globalistlərin ortaya atdığı sadə tezis deyil, o reallıqdır. Bizim mütəxəssislər iqlim dəyişikliklərinin qlobal su ehtiyatlarına təsirlərini araşdırıb. Nəticələr gözlədiyimizdən bədbindir. 2040-cı ildə bir çox ölkədə ciddi içməli su problemi yarana bilər. Ən ciddi təhdidlə yaxın şərq ölkələri üzləşəcək. Mütəxəssislər 167 ölkədən məlumatları təhlil ediblər və hesab edirik ki, baş verən dəyişikliklər dövlətlərin sosial-iqtisadi siyasətlərinə təsir edəcək. Mövcud şərtlər Azərbaycan üçün də su ehtiyatlarından maksimum səmərəli istifadəni diktə edir. Belə ki, ölkənin Arizonada yerləşməsi və əsas içməli su mənbələrinin trans-sərhəd çaylar vasitəsilə formalaşması, Cənubi Qafqazın su ehtiyatlarının 62%-ni Gürcüstanın, 28%-ni Ermənistanın, cəmi 10%-ni Azərbaycan payına düşməsi bu zərurəti şərtləndirir. Şirin su ehtiyatlarının azalması bu qlobal bir problemdir. Bunun ən əsas səbəbi də bildiyiniz kimi, İqlim dəyişmələri qlobal istiləşmədir ki, Azərbaycan da çox təəssüf ki, bu təsirlərdən kənarda qalmadı. Bizim hidrometeorolojiya xidmət onun son 5 illik yapardığı müşahidələr nəticələrinə əsasən deyə bilərəm ki, son illərdə bu tendensiya çox təəssüf ki, azalma istiqamətindədir. Həm qar örtüyün azalması, həm yağıntıların miqdarının azalması, həm də qeyd elədiyin kimi trans-sərhəd su axarlarından gələn suların miqdarının azalması. Ölkəmizin içməli su resurslarının böyük hissəsi aqrar sahədə istifadə edilməkdədir. Ancaq aparılan müşahidələrə əsasən demək olar ki, fermerlər qiymətli resurs hesab edilən suyun istifadəsində israfçılığa yol verirlər. Daha dəqiq desək, əkin sahələrinin ənənəvi metrla su varılması damcı və kiləmə sistemləri ilə müqayisədə 60% daha çox suya tələb formalaşdırır. Eyni zamanda düzgün qurulmayan su varılma torpağın məhsuldarlığını aşağı salır və onun daha tez sıradan çıxmasına təsir edir. Hesablamalara əsasən, bir saniyədə dünya əhalisini təmin etmək üçün məhsul istehsalına 200 milyon ton su istifadə olunur. Dünyada mənzərə
Ciddi su çatışmazlığı artık Afrika qitəsində, Orta Asiyada ve Yaxın Şərqdə çox sayda insanı sınağa çəkməkdədir. Bugün 43 ölkədə 700 milyondan çox insan su stresi ilə yaşayır. Dünya əhalisinin 1/6 biri heç zaman təmiz su içməyib. 2010-cu ildən 2019-cu ilə qədər dünyada su ilə bağlı 140 konflikt qeydə alınıb. Gələcəkdə isə bu tendensiya yalnız artacaq. Qlobal istiləşmə artıq zirvələrdə cəmləşən içməli su ehtiyatlarının sürətlə əriməsi ilə nəticələnir. Ekologlar hesab edirlər ki, proses bu sürətlə davam etsə və sudan qənaətlə istifadə rejimi tətbiq edilməsə, artıq 10-20 il ərzində dünyada suya görə böyük miqrant axınları müşahidə olunacaq. Ümumiyyətlə, su ehtiyatlarının tükənməsini nəzərə alaraq, yaxın gələcəkdə insanın su hüququ yaranacaq. Beləliklə də su resurslarından istifadə və onun idarə edilməsi dövlətlərin milli təhlükəsinin əsas elementinə çevriləcək. Çıxış yolu. Ekspertlər hesab edir ki, su resurslarından səmərəli istifadənin təşviq edilməsi əsas elementlərdəndir. Burada İsrail nümunəsi xüsusilə uğurlu ola bilər. Azərbaycanın su ehtiyatları problemi İsrail dövlətinin problemi ilə eynidir. Yəni su ehtiyatlarının deməli həcmi və həcmi demək olar ki bir-birinə yaxındır. Buna görə də İsrailin su ehtiyatlarının istifadə təcrübəsi Azərbaycanda tətbiq olunmalıdır və bildiyiniz kimi İsraildə bu üç növ sudan istifadə olunur. Bir, arıtlanmış dəniz suyundan bu əsas etibarilə sənaye müəssisələrinə gedir. Nisbətən deməli o qatılır içməli suya. İkincisi Yordan çayının sularıdır ki, bunlar bilava qanunla nəzarət olunmuş qadır. Yalnız deməli məhşətdə işlədilir. Üçüncüsü isə deməli çirkab sularıdır və bunlar təmizləndikdən sonra kənd təsərrüfatı sahələrinin suvarılmasında istifadə edir. Adı çəkilən ölkədə orta məktəbdən artıq uşaqlar suyun nə qədər qiymətli resurs olması və ondan səmərəli istifadə yollarını öyrənir. Pedagogların fikrincə, böyüklərin su ilə davranışlarına ən yaxşı nəzarəti uşaqlar həyata keçirə bilər. Eyni zamanda artıq uzun illərdir ki, İsrail televiziya və kütləvi informasiya vasitələri ən əsas da tanınmış şəxsləri maarifləndirmə işində aktivlik nümayiş etdirirlər. Bu isə insanlara şübhəsiz şuuraltı təsir edir. Azərbaycan aqrar sektorunda sudan istifadə texnologiyasını dəyişmək vaxtıdır. Yeni salınan aqrar sahələri nəzərə almasaq, baxın gün Azərbaycanda nə qədər sahə, dediyimiz o yeni müasir texnologiyalardan imkan verdiyi o suvarma sistemlərindən suvarı çox kiçik faizdir. Yeni texnologiyaların tətbiqi məhsul kateqoriyasının asılı olaraq 30-100% məhsuldarlığının artmasına səbəb olur. Torpaqların daha uzun müddətdə əkinə yararlı olmasını şərtləndirir. Belə olan halda bir dəfə çəkilən xərç məhsuldarlığın artırılması yolu ilə qısa müddətdə geri qayıdır. Aqil Məmmədov, Həftə.